Salam, sabahınız xeyir olsun Avtobaza Göyçay YouTube kanalının ve Avtobaza Göyçay TikTok səhifəsinin dəyərli, hörmətli izləyiciləri. Mən admin Sehran, sizləri Göyçay Maşın Bazarından salamlayıram. Bugün həftənin 6-cı günüdür və bu deməkdir ki, Göyçay Maşın Bazarı hər həftə olduğu kimi bu həftə də öz fəaliyyətini davam elətdirir. Gəlmişəm Göyçay Maşın Bazarına, hava soyuqdur, şaxtalıdır və buludludur. Bu soyuqlu, şaxtalı gündə inşallah ki sizlər üçün Göyçay Maşın Bazarından çəkiliş edəcəm. Ön tərəfdən çəkiliş edeyim sizlər üçün. Gördüyünüz kimi Göyçay Avtomobil Satış Mərkəzi Loru Dildə Göyçay Maşın Bazarındayıq. Baxırıq, görürük Maşın Bazarının qarşısında olan avtomobilləri, həm maşın satmağa, həm maşın almağa gələn sakinlərin maşınları. Və asta-asta daxil olub bazara, görə necə olacaq bazarımız. Bu həftə bizləri hansı maşınlar, hansı qiymətlər gözləyir. Var, maşınlarımız hər həftə olduğu kimi bu həftə də var. Həm xarici maşınlarımız, burada Optimamız, BMW-miz, 06'larımız yan yana, 190'ımız. En çok sabahın xeyir baba, sabahın xeyir. Çok sağ ol, siz necəsiniz? Baxırıq, görürük. Belə, burada 07'lerimiz var yan yana, 011'imiz var ve orada bir 015'imiz var. Burada da gördüyünüz kimi həm xarici, həm vaz markalı avtomobillərimiz mövcuddur. Sizlərdən də xahişim nədir? Bu videonu bəyənmək, kanala abunə olmaq, videonun linkini və kanalın linkini dostlarınızla maksimum sayda bəyənmək. Bu da mənə yeni abunə, yeni baxış sayı deməkdir. Belə, bismillah eləyək, işimizə başlayaq. Allah hamımızın işini avan diləsin, inşallah. Bismillah yal. Dəyərli, hörmətli YouTube izləyiciləri və TikTok səhifəmin izləyiciləri, sizlər üçün Göyçay Maşın Bazarında karış bir dəqiqdə, belə deyək, Vaz 2106 markalı avtomobilin çəkişini edim. İlk öncə bir şey vurğulayım ki, bu maşın təmiz zavoddur. Yəni alınan gündən bəri ya dəyişəni, ya vurğu olmayan bir avtomobildir. Düzdür, hal-hazırda üzdən-üzə kosmetik işə ehtiyacı olan yerləri var. Salon səliqəlidir, gördüyünüz kimi. Və kosmetikə ehtiyacı olan yerlərin görürsünüz, baxın, burada burada üstündə və digər tərəfdən də göstərəcəm sizlərə belə. Və burada gördüyünüz kimi kosmetik işə ehtiyacı olan yerləri var. Ön sərnişin tərəfdən salona nəzər yetirək belə. Və gəldik maşınımızın yük yerinə. Görək, baxın, belə vəziyyətdədir maşın sahibi. Belə vəziyyətdədir maşının arxa yük yerinə. Burada maşınımızın sürücü tərəfdən salonu belə və burada da kosmetik işə ehtiyacı olan yerləri görürsünüz. İndi maşınımızın mühərrik yerinə baxaq. Göstərim sizlərə. Belə. Əli gəl. Gəl bir kəlmə deyək. Salam əleyküm. Allah bazarın yetirsin. Allah alçın yetirsin. Əli, de. Kardeş, ili 90'dır. Aha. Motor 011'dir. Zavadskoy maşındır. Aha. Perdok təzə yığılır. Diferində, karofkasında heç birində səs yoxdur. Yoxdur. Motorunda problem yoxdur. Dəyişənin vurğuları yoxdur. Dəyişənin vurğuları yoxdur. Kosmetik işləri bildim, var. Bildim, bildim. Onu göstərdim. O da yəqin zavod olduğuna görə əl vurmamısan ki, yəni
belə əl vurub da çıxarda bilərdim. Problemli bazara, amma zavod olduğuna görə əl vurmamışsan ki, elə bu vəziyyətdə də qalsın. Qiymətdə 5000-ə deyirəm. 5000 manata təklif eləyirsən, yəqin razılaşırsan da, cüzi endirim olacaq. Əlaqə nömrəmiz qeyd edir. 051-417-5353. 051-417-5353. Maşına Göyçaydə baxmaq olar. Sənətlər qaydasındadır, hər bir texniki baxışı, sığortası var. Hə, adın da Əlidir. Bəli. Barter maraqlıdır, Əli hansısa maşından? Yox. Yox, nağd satışdır. Bəli, əzləyicilər, Əli qardaşımız qeyd elədi. Sizə də bu maşın maraqlı gələrsə, Əli qardaşımızın qeyd elədiyi əlaqə nömrəsi ilə zəng vurub maraqlana bilərsiniz bu maşın haqqını. Dəyərli, hörmətli YouTube izləyiciləri və TikTok səhifəmin izləyiciləri, sizlər üçün Göyçay maşın bazarında Ağrəkdə Kia Optima markalı avtomobilin çəkişini edim. Maşınımız çeşilidir, hava şəraitinə uyğun olaraq və xatırladaq ki, panorama lükdür və maşınımızın baxanda özdən kosmetik işə ehtiyacı olan yeri yoxdur. Salon dəri salondur. Baxırıq. Arxa şüşələrin podyomnik olduğu görünür. Keçirik sürücü tərəfdən, üzr istəyirəm, sərnişin tərəfdən salona nəzər yetirik. Problem yox, görsənmir oturacaqlar da. Və bunu içərdən açırsan da yəqin ki, yoxsa içərdən açmın onu da. Yoxsa burdan açılır? Aha, burdan, ay sağ ol. Ha, burdan. Burada bir yüngül yükümüz var. O yükü belə eləyək. Və baxaq, görsünüz. Yəni, heç bir problemi falan yoxdur. Belə, gəldik. Sürücü tərəfdən salona. Hər dörd şüşənin avtomatik qalxıb enməsi, qapıların kilitlənməsi, yan şüşələrin tənzimlənməsi, oturacaqların tənzimlənməsi. Belə ümumi bir salonu çəkim göstərim. Sonra ya Allah, əyləşək salona. Belə bunu bir dənə xoddayaq. Nətər bunu xodda özün. Zəhmət olmasa. Aha. Tormuzu bastım. Ay sağ ol. Deməli bizə yürüş lazımdır. 156.146 kilometr yürüşü var. Avtomat sürətlər qutusudur, karofkada gecişməsi falan, indi maşın sahibi bizə bayaq qeyd elədi, yoxdur. Belə. Aha, və indi mühərrik yerini də qaldıraq. Qaldır bir nə mühərrik yerin. Belə. Bu da maşınımızın mühərrik yeri. Belə. Maşın sahibindən məlumat alacaq, amma danışmaq istəmir. Mən soruşum, o desin, mən də deyim. İli nədir? 2010-cu il istehsaldır. Motoru 2.4-dür. 2 sadə motordur. Problemi var? Yoxdur. Hər bir funksiyası işləyək vəziyyətdədir. Qiyməti neçə deyimsən? 24.000 sondur, yoxsa razılaşma olacaq? Olacaq. Telefon nömrü də deyil. 051-466-84-84. 051-466-84-16. Adın necə oldu? Sabir. Maşına harada baxmaq olar? Bakı-Göyçay arasında. Barter maraqlıdır, hansısa maşını? Yox. Bəli, əzləyicilər, Sabir qardaşımız qeyd elədi. Maşın haqqında məlumatı, Kia Optima-dır, Ağrəkdədir. Məlumatlar qeyd olundu. Sizə də maraqlı gələrsə bu Kia, maşın sahibinin qeyd elədiyi əlaqə nömrəsi ilə zəng vurub maraqlana bilərsiniz bu maşın haqqında. Əziz və hörmətli YouTube izləyiciləri və TikTok səhifəmin izləyiciləri, sizlər üçün Göyçay maşın bazarında qara rəngdə BMW markalı avtomobilin çəkişini edim. El arasında 46 Kuza deyirlər bu maşına. Baxırıq maşınımıza, kosmetik işə ehtiyacı falan olan yeri yoxdur. Salona nəzər yetiririk. Gördüyünüz kimi salon maşın sahibinin istəyinə uyğun olaraq oturacaqlar yığılıb. Baxırıq. Arxa şüşələr podyomnikdir. Qapı biraz tam örtülmədi. Baxırıq belə. Sərnişin tərəfdən. Belə. Buranı açaq zəhmət olmasa. Aha, burada yüklərimiz var, belə yüngül
üstdən çəkəcəm çünki onu qaldırıb çəkmək qeyri mümkündür. İndi sürücü tərəfdən salona baxırıq. Belə. Və ya Allah əyləşək. Açar ver bir dənə. Və maşınımızın kilometrajına nəzər yetirəcəyik. Kilometraj burada belə niyə yazır? Hə? A. 387.455 kilometr kilometraj görsənir. Peçi işlək vəziyyətləri hal-hazırda da işləyir. Avtomat sürətlər qutusudur. Belə və mühərrik yerində qaldıraq zəhmət olmasa. Aha. Maşınımızı söndürək. Açarı qoyaq bura. Belə. Və girək mühərrik yerində. Çəkək, göstərək. Görək. Bura maşınımızın mühərrik yeri. Belə. Və maşın sahibinə yaxınlaşa bir qısa məlumat alaq. Salam əleyküm qardaş. Salam. Allah bacarın yetirsin. Salam. Məlumat alaq BMW haqqında. 46 Kuzla 323, 2.5 boş avanus motordur. İli nədir? 98-ci ildir. 98-ci ildir. Problemi var. Pedoqunda cüzi səs var. Cüzi ayrı bir problemi var. Yox. Karofkasında, nə bilim, motorunda. Motor qaydasında yağ yemir. Karofkanın yağını təzə dəyişdirmişəm. Gecişmə vurma yoxdur. Akkumulyator təzədir. Peç, kondisioner hər şey qaydasında işləkdir. Ayrı bir problem yox. Qiyməti nə demirsən? 9.5 deyirəm, real alıcı ilə də. 9.500 manatı təklif eləmsən, real alıcı ilə də razılaşacaqsan. Telefon nömrü qeyd elə. 050-783-5029. 050-783-5029. Adın necə oldu? Gündüz. Gündüz qardaş, maşına harada baxmaq olar? Bərdədə. Bərdə halısına salam olsun buradan. Çox sağ ol. Barter maraqlıdır, gündüz qardaş. Ancaq satış. Ancaq nağd satışdır. Bəli əzizlərlə, Bərdədən gəlib gündüz qardaşımız. Bir daha Bərdə halısına salam olsun buradan. Maşını gətirib satmağa. Sizə də maraqlı olsa BMW 46 Kuzo markalı avtomobil. Gündüz qardaş nömrə qeyd elədi, o nömrə ilə zəng vurub maraqlana bilərsiniz bu BMW haqqında. Hörmətli YouTube izləyiciləri, 06 həvəskarları, sizlər üçün Göyçay maşın bazarında Ağ Rəhkəvaz 2506 markalı avtomobilin çəkişini edim. Maşın həqiqətən yaxşı vəziyyətdədir, heç bir kosmetik işə ehtiyacı olan yeri yoxdur, baxırıq, görürük. Maşınımızın salonu da yaxşı vəziyyətdədir. Maşın sahibi istəyə uyğun maşının oturacaqlarını yığdırıb, baxırıq, oturacaqlarda cızıq, sökük falan gözə dəymir. Belə və gəlirik maşınımızın arxa yük yerinə. Baxın, maşınımızın arxa yük yeri belə vəziyyətdədir və sürücü tərəfdən də salona baxaq. Belə ümumi bir salonu çəkim göstərim. Və maşınımızın mühərrik yeri üstü kimi də mühərrik yeri də təmizdir. Kim danışır? Kimi danışdıraq? Səni danışdıraq. Maşın sahibi yanımızdadır. Elə danışdıracaq. Salam əleyküm qardaş. Allah bazarın yetirsin. 98'in maşınıdır. 5500'e deyirik. Problemi var. Bez problem maşını. Bez problem maşını. 5500 manata təklif eləmişsən. Bəli. 98-ci ildir. Dedinci heç bir problemi də yoxdur. Heç bir problemi. Telefon nömrü də qeyd elə. 051. Aha. 539 49 86. 051 539 49 86. Adın? Mehman. Mehman, Göyçaydə baxmaq olar. Bəli, bəli. Barter maraqlıdır, hansısa maşını dəyişmək. Yoxdur. Bəli, əzizlər, maşın sahibinin. Aha, qiymətdə də güzəşt olunacağını qeyd elədi Mehman qardaşımız. Maşın haqqında da məlumat verdi. Bez problem maşındır, 98-ci ildir. Qiyməti də qeyd elədi. Sizə də bunun 16 maraqlı gələrsə, maşın sahibinin qeyd elədi əlaqə nömrəsinə zəng vurub maraqlana bilərsiniz bu maşın haqqı. Dəyərli, hörmətli YouTube izləyiciləri və TikTok səhifəmin izləyiciləri. Sizlər üçün Göyçay maşın bazarında Ağ Rəhdə Vaz 21 115 markalı el arasında 015 deyirlər. Belə qısaca deyək 015 çəkib göstərim sizlər üçün. Maşınımızın kosmetik işə ehtiyacı falan olan yeri yoxdur. Baxaq göstərək.
Və maşın sahibi maşına həqiqətən qulluq eləyən bir adam olduğu görünür. Baxırıq. Arxada kolonkalarımızı gördünüz belə. Və qapını örtülməyə fikir verdiniz. Necə rahat örtüldü. Baxırıq. Ön şişələr, podyomnik. Bir dənə arxa yük yerini qaldıraq. Hə, siz sağ olun. Bir dənə qaldıraq. Zəhmət olmasa. Baxın, maşınımızın arxa yük yerini çəkib göstərim sizə. Bildim, 5 şumka olunub gördüyünüz kimi. Maşın sahibi maşını qeyd elədi ki, ümumi 5 şumka elətdirib. Neçə qat 5 şumkadır? 3 qat 5 şumkadır. Bu qapını bir dənə açaq. Mənim əlim biraz soyuqdur deyə aça bilmirəm. Belə. Açarı ver bir dənə. Və əyləşək maşınımızın salonuna. Və bir dənə çəkib göstərim sizə. Deməli, ekranda 139.757 kilometr orijinal probek göstərdi. Probek deyəndə kilometraj. Mən probek deyirəm, izləyicilərim deyir ki, kilometrajdır. Hə, qaldıraq oranı da zəhmət olmasa, belə ümumi salonda sizlər üçün çəkim göstərim. Ön şişələr podyomnik. Hər iki şişə avtomatik qalxıb enir. Maşınımızın mühərrik yeri də üstü necədirsə mühərrik yeri də tərtəmizdir. Xatırada və bunun əsas bu maşınlarda ekran önəm oynayır. Baxırıq. Deməli göstərim sizlərə maşınımızın ekran yerini. Ümumi çəkim göstərim. Bu neçə yerdədir? Belə. Və maşın sahibi yanımızdadır. Maşın haqqında da maraqlanan var idi. Salam əleyküm qardaş. Allah bazarını yetirsin. Bir dənə icazə verək, bir dənə məlumat alım, sonra danışarız. Hə, deyək qardaş. İl 2012, dəyişən heç bir şey yoxdur. Aha, bez detal, bez klaska maşın. Sos klaskaları var, bez detal demək olar. Təbii ki. Aha, qiymət nədir? 10.000 deyil. 10.000 manata təklif olunur, yəqin ki, razılaşma olacaq. Təbii ki. Telefon nömrü qeyd elə. 051-499-2158. 051-499-2158. Adın? Marif. Marif. Harada baxmaq olar? Göyçay istənilən yerində. Göyçay şəhərində baxmaq. Barter maraqlıdır hansısa maşınlar? Fiyat. Nağd satışdır. Bəli, əzizlər, maşın sahibi Marif qardaş qeyd elədi. Vaz 2115 markalı avtomobil haqqında da məlumatı dedi bizlərə. Qiyməti də dedi, telefon nömrəsini də qeyd edib. Sizə də maraqlı gələrsə bu maşın Marif qardaşımızın qeyd elədiyi əlaqə nömrəsinə zəng vurub maraqlana bilərsiniz bu 015 haqqında. Dəyərli, hörmətli YouTube izləyiciləri və TikTok səhifəmi izləyiciləri, 2 dənə yan yana ağ rəngdə Vaz 2107 markalı avtomobili görürsünüz. Cavan stili sizdə, yəni sürən cavan qardaşlarımızdır. Birinci başlayaq, çəkib göstərəcəm sizlərə. 54BN802 markalı Vaz 2107 markalı avtomobildə. Maşınımıza baxırıq. Cavan stili yığılmış bir maşındır. Gördüyünüz kimi. Baxırıq, heç bir kosmetik işə ehtiyacı olan yeri yoxdur. Baxırıq salona. Adadadadada, bu buradan qopdu. Bir dənə mənə, aha. Belə, qapını yavaş örtdüm. Belə. Və baxırıq. Belə. Ön sərnişin tərəfdən də salonu çəkdim, göstərdim. İndi əyləşəcəyik maşına. İlk öncə maqnitofonun xodunu alaq. Belə. Baxırıq. Salonda heç bir problem yoxdur. Baxırıq ümumi. Belə və buradan aha, qaldıraq və gedək arxa yük yerini çəkim göstərim. Görək vəziyyət. Bəli, maşınımız pult sistemidir. Maşın sahibi qeyd elər ki,
Maşınımız pop sistemidir. Baxırıb gördüyünüz kimi belə göstərim sizə. Belə və mühərrikin çəkim göstərim. Mühərrik yeri də belə vəziyyətdədir. Maşın sahibi yaxınlaş. Bir qısaca məlumat alaq. Bu açarı təqdim edeyim. Salam aleyküm. Məlumat alaq bu 07 haqqında ümumi. 2002 motor Karovka Mosta əlavə vəziyyətdədir. Aha. Belə hər hansı bir problemi? Heç bir problemi yoxdur. Qiyməti nə demisən? Qiyməti 4900. 4900 sondur, yoxsa razılaşma var? 100 manat çıxaram. 100 manat endirim olunacaq, 48 son qiymət. Bəli. Telefon nömrü qeyd elə. 050 794 9730. Adın? Adım Məhəmməd. Məhəmməd harda baxmaq olar? Göyçaydı. Göyçaydı. Barter maraqlı hansı maşınla? Nağd satışdır. Bəli əzizlər, Məhəmməd qardaşımız qeyd elədi maşın haqqında ümumi məlumatı. Sizə də maraqlı gələrsə bu 07 maşın sahibinin qeyd elədi əlaqə nömrəsinə zəng vurub maraqlana bilərsiniz. Elə bax bu maşın haqqında 54802-ni çəkdim, göstərdim. İndi keçək 9603 markalı Vaz 2107 maşınına. 9603 nömrəli Vaz 2107 markalı avtomobilə sözümü düzəldim. Bu da cavan stili yığılmış bir maşındır. Baxırıq. Belə ciddi kosmetik işi falan yoxdur. Göstərim. Yəni bana da baxaq. Yoxdur. Salon. Gördüyünüz kimi burada da kolonkalarımız 1, 2, 3, 4, 5, 6 ədəd kolonkamız var. Baxaq. Belə, pul sistemidir burada. Aparaturası, hə. Bir dənə açar hardadır, bir dənə açaq. Aa, oy, oy, oy. Bura pul sistemidir yəqin ki, avtomatik qalxıb enir. Burada qəşək usliterimiz var. Gördüyünüz kimi. Və belə qısaca çəkdim, göstərdim yük yerini. Bu da belə. Belə çəkim görsədim. Bu açılmadı nəsə. Aha. Aha, qaldıraq. Ya Allah. Deməli maşınımızın mühərrik yeri biraz tozludur, eybi yox. Gələk bəri, səndən nə bir məlumat alaq. Hə, salam aleyküm. Məlumat ver. İli nədir? 2002. Aha. Karovka, Mos. Hada oyunda problem yoxdur. Yoxdur. Aha. Qiyməti nə deyim? Qiyməti 5600. 5600. Sondur, yoxsa razılaşma var? Razılaşma yox. Olacaq, razılaşma olacaq. Telefon nömrəni də qeyd eləsən. 051 566 77 27. 051 566 77 27. Adındakı Sadiq maşına göçərdi, baxmaq olar. Barter maraqlıdır, hansında yox, nağd satışdır. Bəli əzizlərcə, Sadiq qardaşımız da qeyd elədi bu maşın haqqında ümumi məlumatı. Həm 802, həm 603, ikisi də satışdadır. Hansı maraqlı gələrsə, ikisi də 2002-dir. İkisi də 2002-dir. Qiymətlər də qeyd olunur. 4900, 5600. Hansı maraqlı gələrsə sizə, hər ikisində telefon nömrəsi qeyd olunub. Zəng vurub maraqlana bilərsiniz hər iki maşın haqqında. Həqiqət deyim, yəni cavanlar düzdür, ili biraz köhnə olsa da, amma cavanlar, yəni mən özüm də 07 həvəskarıyam, cavanlar üçün bu fürsət qaçılmazdır. Dəyərli, hörmətli YouTube izləyiciləri və TikTok səhifəmi izləyiciləri, sizlər üçün Göyçay maşın bazarında qırmızı Rubin rəngli Vaz 2106 markalı avtomobilin çəkişini edim. Maşınımızın gəldiyi arxa hissəsinə, ümumi görünüşün çəkim deyərkən, arxa hissəsində kosmetik işə ehtiyacı falan var. Həm kapot, ümumi panel, arxa krellər, ümumi rəngə ehtiyacı var. Amma belə baxırıq. Oturacaqlarda, burada cızığı sökü görürsünüz. Belə. Və bu da ön sərnişin tərəfdən maşınımızın salonu. Arxa yük yerin çəkəcəm sizlər üçün. Belə. Baxaq.
belə. Və gələk sözü tərəfdən salona. Ümumi belə. Aha. Və çalışacağıq mühərrikin. Çəkək göstərək maşınımızın mühərrik yerdə. Belə kim danışır? Gəl bura. Salam əleyküm qardaş. Əleyküm. Allah bacarın yetirsin. Hə, məlumat ver. Qaqa maşını ilə 86. Aha. Motor 06'dır Niva balı ilə. Karapka 5'dir. Aha. Üstü diferi, hamısı ideal vəziyyətdədir. İdeal vəziyyətdədir. Görünən belə dəmirçi işlər var çöldən çölə. Var. Arxası dəyişilib arxası, yoxsa bir dənə panelindən kapot dəyişilib. Aha. Özün zavod kapotu evdədir, amma əziyi var dəmirçi verib. Aha. Başa düşdüm. Belə vəziyyətdə neçə deyirsən bu maşını? 2800 deyirəm aşağı. 2800 manata təklif edirsiniz, aşağı yerdə olacaq. Cüzi bir miqdar nə deyim? Məbləğlə aparaturası da var maşının, evdə sökülüdür. Aha, onun da üstündə hədiyyə verəcəksən. Aha. Əlaqə nömrü qeyd elə. 070. Aha. 956 0023. 070 956 0023. Adın necə oldu? Eldar. Eldar, maşına Göyçaydə baxmaq olar. Göyçaycə. Hansısa maşınla barter maraqlıdır bu maşın, yoxsa nə satıb maşın almaq istəyirsən? Satıb maşın almaq istəyirsən. Bəli əzizlər, Eldar qardaşımız qeyd elədi maşın haqqında ümumi məlumatı. Yəni mən də çəkdim, göstərdim. Ümumi buranın arxa tərəfi ümumi kosmetikaya ehtiyacı var. Bu belə və yüngül kosmetik işləri, yüngül dəmirçi işlərinin də olduğunu qeyd elədi. Sizə də bu maşın maraqlı gələrsə, maşın sahibinin əlaqə nömrəsi ilə zəng vurub maraqlana bilərsiniz bu 06 haqqında.